ARB kanalında yayımlanan Səni Axtarıram verilişinin canlı efirində dava düşüb. Verilişə gələn Ruhiyyə adlı qadınla ekspert qismində verilişdə əyləşən yazıcı Elnura Abdullayev arasında dava düşüb. Buna səbəb isə uşaqlarını axtarmaq üçün efirə gələn qadının ekspert tərəfindən geyiminə görə tənqid və daha sonra təhqir olunması olub. Bu zaman zalda əyləşən digər tamaşaçılar da ekspertə qarşı çıxıb. Bu zaman studiyada olan gərginlik daha da artıb. Veriliş efirə bir neçə dəqiqəlik səssiz olaraq yayımlanıb. Verilişin eksperti şikayetçi kadına mikrofonu alıp başına çırparam deyerek onu təhqir edib. Daha sonra ekspert iştirakçıya sən kimsən deyerek üzerine hücum çekib.